Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türk sənət musiqisinin məşhur ifaçısı 42 yaşlı Əziz Taşdan həyat yoldaşı Özgür və iki kızı Nijin və Şirin ilə birlikdə Adıyamanda baş verən dəhşətli zəlzələdə həlak olublar. Oxu24.com Türk mətbuatına istinadən xəbər verir ki, onların cansız bədəni bir-birinə sarılmış vəziyyətdə tapılıb. Sənətçinin ailəsi ilə bircə nəşi Adıyamandakı mimar Sinan Yeni Məhəllədəki evində tapılıb. Allah rəhmət eləsin.